Yanvarın 29-da paytaxtın Nərimanov rayonu ərazisində yerləşən Şadlıq saraylarından birində təmir işi aparan usta yıxılaraq ölüb. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, 1988-ci il təvəllüdlü Bəhram Bayramovun dəmir konstruksiyanın üzərindən yerə yıxılması nəticəsində almış olduğu xəsarətdən ölməsi faktı ilə bağlı rayon prokurorluğunda araşdırma aparılır. Çay rayon mərkəzi xəstəxanasında ölüm hadisəsi baş verib. Rayon sakini 1961-ci il təvəllüdlü Cavadov Sahib Rəşid oğlu dünən həmin tibb ocağında əməliyyat edilib. Ayaq barmağındakı ağrı ilə əlaqədar cərrahi müdaxilə olunan şəxsin vəziyyəti qısa vaxt sonra pisləşib və vəfat edib. Bildirilib ki, həmin şəxs özü də xəstəxana əməkdaşı olub. Sahib Cavadov xəstəxananın şüa və diaqnostika şöbəsində texnik vəzifəsində çalışırmış. Hadisə ilə bağlı araşdırma aparılır.